uğurların başında dayanan nizamlı, intizamlı olmaqdır. Hər bir sahədə. Bir də yol hərəkəti qaydalarımız ki, o da bizim həyatımızın ayrılmaz bir hissəsidir. Hər bir əmək insan gündəlik bir yolu gəlir. Nə məktəbə gəlir, ya işə gəlir, biraz da ki, gəlir bir ərzaq alır evlə. Hər gün yol varmış. Yollarda ən vacib olan nədir? Diqqətli olmaq, ayıq sahibi olmaq, qaydalara riayət etmək, məsləhət bilmək, çəkinmək. Və bu bir əmin olmalıdır. Həmişə nəyisə bilib digərinə öyrətmək, əslində qalanda tək müəllimlərin işi deyil, cəmiyyətdə hamımızdır. Bunun adı ictimai məsuliyyətdir. Hər bir kəsiyə münasibətdə diqqətli olmaq ictimai məsuliyyətdir. Ətrafdakı boşa gəlmiş hadisələrlə bağlı valideynlərimizə, müəllimlərimizə və polislərimizə ərazi bilməkdə söz deməkdən çəkinməyin. Bu qədər biz polis olmaqdan fərqli valideyn, bu cəmiyyətin üzvüyük. Bu bizim işimizdir. İşimiz iləri bizə lazımlı məsələləri kimsə çatdırmalıdır. Amma yenə deyirəm, hər birimiz bu ölkənin vətəndaşları, bu ölkə bizim hamımızın. Qaydalar qanununa təhlükəsiz həyat hamımızın yaşamaq istədiyi, görmək istədiyimiz mənzərə. Təhlükət işləkçisi kimdir? Sizin hər biriniz məktəbə gəldiyiniz gündən, yol çıxdığınız gündən hərəkət iştirakçısınız. Yəni hərəkət iştirakçısı 3 hərəkət iştirakçısı var. Sürücülər, piyadalar və sərnişinlər. Siz həm piyadasınız, həm sərnişinsiniz. Düzdür, uşaqlar? Bunu qoydu, avtobusdan çıxdı. O da oradan gəlir axı başa. Sən də gəl, maşın, gəl. Gəl, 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 gəl. Aha, kimi birbirimizi gördü ilə burada. No, nə o saxlaya bildin, nə sən geriyə gedə bildin, nə qarşı edin. Uşaqlar, biz avtobusda düşürük. Gəlir avtobusun arxasına. Avtobusun arxası artıq boşluqdur, düzdür. Biz artıq sərbəst görə bilərik ki, avtomobil soldan gəlir və yaxud yox. Anladınız mı sizin məsələ nə yerdədir, nəyə görə hardan düşmək lazımdır? İndi biz avtobusun hardan düşəcəyik? Hardan keçəcəyik? Amma bir şeyi nəzərdən saxlayın ki, çalışın toplum halda gedin. Çalışın bir gözlüyün hamı dayansın, avtomobil dayansın. Sizin də ətrafınıza yığılsın bir iki nəfər, üç nəfər. Əl-ələ tutun və gedin. Və qaçmaq qəti olmaz. Yaxşı uşaqlar, tələsmək də olmaz. Bu 15 dəqiqə ev yoxdur. Ola bilər valideynlər bəzən deyir ki, bu dəfə gecikirik, buradan qaçaq keçək. Amma doğrudan da Araz bəy çox gözəl dedi ki, hadisə bir dəfə olur. Yəni o hadisənin baş verməməsi üçün, o hadisənin olmamağı üçün özünüz həm özünüzü, həm ətrafdakıları, həm də valideynlərimizi qoruyaq.